Uzun fasileden sonra birinci defa geçirilen Harı Bülbül Musiki Festivali şairlerimizin aziz hatırasına həsr olunur. Biz bu günü bizim qəhrəman hərbçilərimizə borçluyuq. Azərbaycan xalqına borçluyuq. Xalq birləşdi, xalq həmrəlik göstərdi, bir yumruq kimi birləşdi və bu qələbəni Azərbaycan xalqı qazandı. Bu bizim hamımızın qələbəsidir. 44 günün hər bir günü qəhrəmanlıq dastanıydı. Hər bir gündə biz şəhərlər verirdik, qan töküldü və irəliyə gedirdik. Bəli, Xarı Bülbül Festivalının şəhidlərimizin qanı, canı bahasına geri alınan Azərbaycanın mədəniyyət paytaxtında Şuşada keçirilməsi xalqımız üçün tarixi hadisədir. Heydər Əliyev Fondunun təşəbbüsü ilə 32 ildən sonra Qarabağda Şuşanın Cıdır düzündə festivalın qeyd olunmasının ictimai-siyasi əhəmiyyəti də böyükdür. Bu festival dünyaya bəyan etdi ki, Qarabağ Azərbaycanın əbədi və əzəli torpaqlarıdır və bu yurdun sahibləri artıq geri dönüblər. Xarı Bülbül Musiki Festivalı həm də yüksək qəhrəmanlıq, qətiyyət və əzimkarlıq, eyni anda şəhidlərimizin qanı bahasını başa gələn uğurun təntənəsidir. Biz həmin festivalla göstərdik ki, Şuşa əzəli Azərbaycan torpağıdır. Azərbaycan ermənilərin əksinə olaraq dünyaya mədəni dəyərləri təbliğ edir. Biz göstərdik ki, bu torpaqlar bizimdir, biz onu qururuq, biz onu tikirik. Və insanlarımız orada xoşbəxt yaşayacaq. Biz həm də bu festivalla bütün dünyaya mesaj verdik ki, artıq heç kimin Azərbaycan torpaqlarında gözü ola bilməz. Azərbaycan güclü ölkədir və onun şanlı bayrağı Azərbaycanın hər yerində, Qarabağda və Şuşada daim dağlanacaqdır. Bu festival dünyaya sülh mesajı verməklə yanaşı həm də Azərbaycanın tarixini göstərdi. Bu baxımdan Prezident İlham Əliyevin hər dəfə çıxışlarında Qarabağın tarixinə, Şuşanın qədim mədəniyyət beşiyi olmasına xüsusi diqqət çəkməsi təsadüfü hal deyildi. Azərbaycan xalqının işğaldan azad olunan ərazilərə geri dönməsi ilə yanaşı Xarı Bülbül Festivalının da tarixi bərpa olundu. Bundan sonra hər il Cıdır düzündə Xarı Bülbül Festivalında görkəmli musiqiçilərimiz, ölkəmizdə yaşayan azsaylı xalqlar öz ifaları ilə dünyaya mesaj ötürəcəklər.